Mənim yeni məhsullarım gəlib deyim. Gözəl indirimlər var. Bax, belə 150 ml kremlərimiz, əl kremlərimiz. Bunlar əl üçün də istifadə oluna bilər, dırnaq üçün də istifadə oluna bilər. Bunların hər birinə mən özümdə istifadə edirəm. Bunlar badam yağı ilə deyil, çox gözəldir və belə bir dəstlərimiz gəlibdir. Bu ikisi bir yerdə duş geli və sabun dəst formada gəlibdir. Daha sonra belə bir dəstimiz var. Kişi üçün duş geli və belə bir maçalka dəst gəlibdir. Daha sonra belə bir bədən kremi və sprey, bədən üçün sprey. 250 ml krem parfümləşdirilmiş və 50-75 ml parfüm. Bundan da ətri çox gözəldir. Daha sonra belə bir krem və sabun dəsti var. Bundan da iyisi qoxusu çox gözəldir. Və belə bir dəstimiz var. Jordani Golden Essence parfüm suyudur. 250 ml bədən spreyləşdirilmiş krem və belə bir sprey. 75 ml. Və bu mənim aldığım hədiyələrimdir. Voları parfüm suyu və bu Jordani Golden belə bir bronzeri. Yəni bir gözəl parlaq rəngi var. Çox gözəldir. Bu bizim addım hədiyələrimizdir. Daha sonra belə bir aksesuarımız var. 3 dənə tana dəst formadadır. Bu mat dudaq boyamızdır. Bu da çox gözəldir. Dodaqda quruluq hissi, yəni yaratmır. Daha sonra belə bir dəstimiz var. Kişilər üçün, təraş üçün olan pena və təraşdan sonra üzə vurmaq üçün olan krem. Daha sonra belə antiperspirant və deodorantlarımız var. Hər ikisi bir yerdə. İlərdə çox qəşəkdir və divan ətri. Parfüm suyu. Bu da çox gözəldir. Belə bizim məhsullarımız.